Makyaj eləmək üçün yaş həddi 18-dən aşağı düşüb. Ekspertlər xəbərdarlıq edir ki, sosial şəbəkələrdə geniş yayılan makyaj videoları xüsusilə gənclərə təsir edir. Mütəxəssislər gənclərin şüursuz şəkildə istifadə etdiyi bu məhsulların bir çox sağlamlıq problemləri yaratdığını deyib. Həmçinin mütəxəssislər qeyd edir ki, ağır makyaj məhsullarından istifadə gənc dərini zədəliyir və qocalmanı sürətləndirir. Türkiyəli dermatoloq professor Dr. Zəkayi Qutlubayın sözlərinə görə, dərinin üst qatında ölü təbəqə var. Biz bu təbəqəni dəri bariyeri adlandırırıq. 35-40 yaşdan sonra bu təbəqə müxtəlif təsirlərə görə pisləşir. Lakin son vaxtlar makyaj səbəbiylə dəri bariyerinin zədələnməsi 18-20 yaşlı xanımlara qədər azalıb.